Selam. Ersem vatanlar, değerli dostlar, hürmetli hanımlar ve beyler. Hoş geldiniz, akşamı hayır olsun. Dünenden bugüne bizim sıralarımıza alaba 44, belki 44 nefer koşulup, hoş geldiler, sefa getiripler. 105.657 kişiyle yolumuza devam ediyoruz. Eşk olsun her birinize dostlar. Bu çok büyük bir ailedir. Ailemiz günü günden büyüyür ve rejimi değil, rakiplerimizi de korkuda vahime salan budur. Dostlar, bugün pazar günüdür. Biz evvelceden elan edilmişik ki 6 pazar günleri dostların xahişiyle, təklifiyle çalışır ki daha çok insanların danışmağına şərait yaradığı. Deyəsən biz danışırıq, sizlerin de sözü var ürəyində. Bu da mənə karşı bu etirazlar yaradıbdır. Mən qəbul edirəm etirazları, təklifleri, idadları qəbul edirəm. Çalışırıq ki daha çok sizlere söz verək. Deməli, iki ən vacib mövzu ilə bağlı istəyirəm ki, hər kəs öz fikrini desin. Birinci, tər-tər cinayətinin istintaqının nəticələri ilə bağlı, gedişi ilə bağlı razısınız mı? Sizləri qane eləyir mi? İndiki durum. İkincisi, İran-Azərbaycan münasibətlərində son vaxtlar yaranan vəziyyət, eləcə də səfirliyimizə olan hücumu bəhanə eləyib, Azərbaycanda şeylərə qarşı total hücumun təşkil olunması. Bu nə ilə bağlıdır? Azərbaycanda kimlər nə hazırlayırlar? Açıq şəkildə dostlar, mən buradan bəyan eləyirəm ki, casus ovuna çıxan hakimiyyət faktik olaraq İranla münasibətləri bəhanə eləyib, Azərbaycan daxilində haqq, hüquq uğrunda qətiyyətlə mübarizə aparan bir qurum var ki, onların arasında kifayət qədər şiələr var dini məzhəblərinə görə. Bu adamlar bugün təqibə məruz qalırlar, bəhanə edib onları casus damğası ilə həbs edirlər, böhtan atırlar, şər atırlar, eynən tərtər təkrarlanır. Və tərtər hadisələri, cinayəti başlayan zaman o vaxt meydanda olan gədələr İlham İsmail kimi bugün de yine meydandadırlar, yine de su tutmaya çalışırlar ki, hansısa ne bileyim, əməliyyat tapışırdı, belə getdi, pul alınan belə getdi, sən demə qumluqlanların hamısı agentiymiş, çok maraqlıdır. Qumluqlanlar hamısı agentlərsə, nəyə görə qumluqlanlar bugünə qədər həbs olunmuyub? Elementar bir sual çıxır. Yox, eğer bugünlər sən hesab edirsən ki, bunlar agentdir, bunlar casusdur, onda zəhmət çəkin və canlı çıxsın. Niyə bu canlı çıxsın deyir mi? Kobud formada, çünki artıq tərtərdə və bu Xanlar Vəliyevin böhtanlarından biz bilirik ki, ölkədə bəzən necədir hüquq məsələsi, istintaq, məhkəmə zat. O şeydir bunlar hamısı. Canlı çıxacaq xalqa sübut təqdim edəcəksiniz ki, bu da bax, həbs elədiyim bu adamın əməlində casusluq var. İrana falan məlumat ötürür, nə bilim, İrana belə qulluq eləyir. Təbii ki, İran, Azərbaycanda casusları var, təbii ki, Amerikanda var, Fransanda var. Bu, hansı ölkənin casus olması qeyri-adi bir şey deyil. Xüsusilə də Azərbaycan kimi geosiyasi baxımdan çox böyük əhəmiyyətə malik olan, bu qədər sərvəti oğurlanan, tarmar edilən bir ölkədə və rüşvət xoru və korrupsiyanın istənilən qapını açdığı bir ölkədə lab yuxarıdan tutun aşağılara qədər İstənilən dövlətin agenti yerləşdirilə bilər. Bu da bir qeyri-adi şey yoxdur. Lakin, əgər sən kimisə ittiham edirsənsə, casusluqda mütləq sübut təqdim eləməlisən. Yoxsa Xanlar Vəliyev kimi tutulum soğ, boynuna aldı, almadı, dözmədi, dözməyən boynuna aldı, hə, casus tapışam, belə yox. Belə casusluq tapa olmur, əziz vətənlər. Deyəsən, indi də bu şiə ovuna çıxıbdır, Daxişlər Nazirliyi. Ərəstun bəyin çox gözəl bir sözü vardı, deyim, mən başa düşmürəm. O casusluqla bağlı mübarizəni dövlət təhlükəsizlik xidmətə aparmalıdır. Yoxsa Daxişlər Nazirliyi, Daxişlər Nazirliyi ümumiyyətlə belə işlərdən məşğul olması üçün imkanı var mı? Bizdən biri aydın olub ki, sən demə. Görünür, vilayət heybəz oldu, həvəslənibdir. Tərtərdə gördülər ki, Xanlar Vəliyev belə bir alçaq hərəkət elədi. Onu mükafatlandırdı prezident Mehriban Əliyeva, onu müdafiə elədilər, durdular arxasında. Ona hədə şərait yaratdılar, ona, özünə, tayfasına. Görünür, bir dənə teyvəz oldu, həvəslənib ki, mən də təndir istedi, yapışdırım da bir dənə deyim, mən də agent tapışam. Hamısı ölkədə agent oğlan dostlar.
Ama agentin en büyükleri oturup Azerbaycan prezident aparatında, Azerbaycan hakimiyyatının en yukarı pillasında, parlamentdə, dövlət idarələrində sırav adam ne agent deyiləcəkdir? Bədvaq uşaq. Necə ki, tərdədə əskərləri tuturdular, yəni də namaz qılan şiələri tuturlar ki, ki, sən agentsən. Sən nəyə görə Həzrət Hüseyni sevirsən, sən nəyə görə Həzrət Əlini sevirsən? Mən anlamadım, başa düşmədim. Həzrət Əlini sevmək, Həzrət Hüseyni sevmək, Kərbala deyək ki, müsibətinin de qanlı qanmadı, biri səhk başa düşür, biri düz başa düşür, biri qanmır gelir, pirə pirdən danışır, biri qanmır bu şey eləyir. Bu bəyən casusluqdur, anlamadım. Nə vaxtdan casusluq elan olub, deyimiz bilək daha hansı maddədir o? Ki, maddələr və də xalqı elan eləyin ki, xalq bilsin. Ki, məsələn, qumda oxumaq, ya namazı, nə bilim, şiyə namazı qılmaq casusluq sən demə. Həzrət Əlini sevmək casusluqum sən demə. Nə bilim, Həzrət Hüseynə yas saxlamaq casusluq sən demə. Bunu deyin, qanuna yazın, hamı bilsin, bundan sonra eləməsin də bu şeyləri. Bu qaydada məhzəb davası aparmaq olmaz. Və dostlar, mən burada açıq bir şey deyəcəm. Mən bugün, şəxsəmə bugün başa düşmüşəm ki, sən demə nəyə görə Heydər Əliyev Azərbaycana vahabiləri gətiribmiş və vahabiləyə də şərait yaradıbmışlar. Nəyə görə bu gün başa düşmüşəm mən? Dünən deməli efirdən sonra adını deməyəcəm. Ehtiyac yoxdur. Bir qardaşımız istirabla mənə zəng eləyib, mən irad bildirdim ki, sən şeylərin agentisən, nə biləm, Vahabilərin düşməni sən nəyə görə Vahabiliyin əleyhinə danışırsan? Sonra dedi ki, Vahabili zədi yoxdur, belə bir şey yoxdur. Sən kimdən işitmirsən ki? Dedim, uşa düşmədim, əgər sən Vahabi yoxdursa, Vahabili yoxdursa, səndən arasın, mən Vahabidən danışıram. Mən səndən danışmıram, axı. Mən gördüyüm Vahabi kimi tanıdığım adamın davranışından danışıram. Sən niyə narahat olursan? Deyirsən, Vahabi şey yoxdur, Vahabi adlı belə bir nə bir məhzəb yoxdur, təriqət yoxdur, mən bilmərəm nədir bu. Nəyəsə, uzun söhbətdən sonra adam açdı əsas sinəsini, başladı danışmağa ki, bəs bizim əqidəmizə görə hökmdar, padişah, prezident zalim də olsa, fasik də olsa onun əleyhində danışmaq olmaz, hətta çıxmaq olmaz, hətta sözlə belə onu tənqid eləmək olmaz. Diqqətən fikir verinə dostlar, çox adam bizim bu bəzən dini mövzulara müraciət etməyimizin əsas səbəbini anlamır. Başa düşmürlər, amma siz bilməlisiniz. Hakimiyyətlər dindən istifadə edirlər, xüsusilə də diktatura rejimləri insanların dini hislərindən soyu istifadə edib öz hakimiyyətlərini bərkidirlər və ömrü uzadırlar. Səudiyyə Ərəbistanda olduğu kimi. Mən bu qardaşla xeyli mübahisə elədi, söhbət elədi, dedim, necə yəni, çıxmaq olmaz. Fasikdirsə, zalimdirsə, hətta çıxmaq olmaz onun əleyinə. Dedi ki, dedim, mən nə eləmək lazımdır? Dedi, biz onu dua eləməliyik və yanında olmalıyıq. Biz hökmlara dua eləməliyik və onun yanında olmalıyıq. Əziz vətənlər, bu vəhabilərin hakimiyyətə yanaşma metodu, yanaşmasıdır. Mən indi başa düşdüm ki, bu gün başa düşmüşəm ki, Heydər Əliyev nəyə görə Vahabiliyi Azərbaycana gətirilmiş? Ki, bu təbaat aparsınlar ki, mən nə qədər namusluq edirəm, edirəm. Mən fasikəm, mən zalimem, nəyəm? Sən də misalmazsan, Allah sənə qadağan eləyir, mənim əliyəmə çıxa bilməzsən. Baxın, görün insanları nə aşı eləyirlər. Bu Vahabili budur. Hələ mən indi başqa şeylərini demirəm. Adam özü etiraf eləyir ki, mən vahabiyəm, əvvəldə vahabi deyiləm. Sonra da mənim sözlərimdən, vahabilərin ünvana dediyim sözlərin incidiyini elan eləyəndən sonra etiraf edir ki, o vahabidir. Sonra da öz hakimiyyətə yanaşma metodunu təşrif eləyir. Şiyələrdə isə belə deyil dostlar, şiyəlikdə. Şiyəlikdə zalıma qarşı divar kimi dikəlmək Həzrət Əleyhissalamın bizə qoyduğu yoldur. Zalıma qarşı divar kimi dikəlməlisən. Zalımın zülümünə deyib boyan əyən zalımla şərikdir, zalımın özüdür. Yəni şiyəlik faktik olaraq müsəlmanın mübariz olmağa çağırır, mübarizəyə səsləyir. Baxmayaraq ki,
orada da cahili var, fanatizm var, pir dinle bakıcı ve ciddi şeyler var. Bu tabi var. Bütün mezheplerde, bütün dinlerde var bu cahilli, cehalet. Ama fundamental olarak Şiali ile hakimiyete münasibette Vehhabinin farkı bundadır. Vehhabi hakimiyeti müdafiye edilir. Şiali kim olur olsun, eğer zalimsa, kanunu kaydını pozursa, ona karşı mübarizə aparmaq vəzifəndir. Əks təqdirdə Həzrət Hüseyin Kərbəlaya niyə gəlirdi ki? Niyə özünü bütün azyaşlı barlarını qurban verirdi ki? Baxın, diqqətə fikri verin. Bu məhzəblərə, bu dinlərə elə belə barmaqlı baxmayın. Azərbaycanda elə dəhşətli bir oyun qurublar ki, bunu hamısını heylərizm eləyib. Heylərizm də balası davam eləyir. Bu günləri Azərbaycanda şiələrin təqib edilməsi faktik olaraq öz hakimiyyətlərin ömrünü uzatmağa qulluq eləyir, xidmət eləyir. Bunun başqa azadı yoxdur. Bəzi şiə qardaşlarımızın hərəkətlərində bəzi cəhalət, bəzi cahillik əlamətləri var. Mən də qəbul edirəm, mən də zaman-zaman əleyhinə danışıram, deyirəm. Amma əsas məsələdir, mən bugün tutmuşam ki, nəyə görə Azərbaycan hakimiyyəti Heydər Əliyevoğlu Vəhabiliyi daşıyır, zorun gətir Azərbaycana və şiəliyə qarşı Azərbaycanda bir sərb yürüşü elan ediblər. Bu, İrandakı səfirliyimizə qarşı olan hüzum da bunların bu çirkin niyyətinin biraz da sürətlənməsinə, genişlənməsinə şərait yaradıbdır. Bundan sui-istifadə edirlər, əsləm vətənlər. Bunlar hamısı bizim övladlarımızdır. Vəhabisi də, şiəsi də. Sünnüsü də, şiəsi də fərq eləməz. Biz çalışmalıyıq ki, övladlarımızın səhvi varsa, onlara bu səhvləri izah edək. Onları bildiyimiz doğru yola, sirat-əl müstəqimə dəvət edək. Mən sizdən çox xahiş edirəm. Hər kəs bu barədə öz fikrini sərbəst desin. Danışmaqdan çəkinməyin, qorxmayın. Fikirlərinizi deyin. Babam bu dəqiqə indi linki də atıram. Kim istəyir görüntülü olaraq qoşulsun efirə, öz sözünü desin. Ölkədə baş verən bu hadisələrlə bağlı, şiələrin təqibi nə ilə bağlıdır? Sənin İrana qarşı bir iddian varsa dövlət olaraq, iddianı qoy ortalığa, sübutlarını qoy ortalığa, xalqı səslə biz hamımız əskərsəm durasların arxanda İrana qarşı müharibəyə başlayaq. Yox, əgər sənin əlində belə bir sübut yoxdursa tərtədəki kimi, sən mənim övladlarımı bu qaydada həbs eləyib incidə bilməzsən. Əzəm vətənlər, hamı ayaq olmalıdır. Yenə deyirəm, mən özüm dəfələrlə tənqid eləmişəm. Şiəlikdə çox böyük cəhalli əlamətləri var. Bəzi alimlərin danışanda da aydın olur ki, İran dili şeylə danışmırlar. Ondan da Azərbaycanda danışırlar. Sanki bizim milləti manqurtlaşdırmaq üçün, beynin yumaq üçün xüsusi bir proqram təqdim eləyirdi, tədbiq eləyirlər bizə Azərbaycan şiələrinə, müsəlmanlarına. İran dili şey yoxdur. O günləri şey dedi bizim efirdə, Məlahat xanım gözəl bir analiz vermişdi İranın bağlı deyilmi? İndi mən soruşuram. Əgər bu adam hökmdara qarşı çıbaq olmaz deyə təbad aparırsa, bunun dinə, İslam'a nə aidiyyatı var? Quran-ı Kerimdə, Əl-Maidə deyəsən, 135 tanısıdır, deyir Allah'a, peyğəmbərlərə və özünüzdən olan əmrlərə, amirlərə tabi olun. Buna bu ayəyə istinad edirlər. Özünüzdən olan sözünü şiələr bir cür başa düşürlər, təfsir edirlər, vəhabilər başqa cür. Ki, tabi olmasın və səramı, xeyr. Quran deyir ki, Allah deyir ki, özünüzdən olan, yəni seçdiyiniz, o müsəlman olmalıdır, o ədalətli olmalıdır, o qanunlara uyğun, dinə, əxlaqa uyğun siz idarə eləməlidir. Əgər o bunlara əməl eləmirsə, onu devirmək sənin vəzifəndir. Ona qarşı mübarizə aparmaq sənin vəzifəndir. Hə, 1730-cu ildə, nə bilim, 18-ci əsrdə, 19-cu əsrdə Səudiyyə, indiki bu Səudlar ki var, hakimiyyəti əl alıb, ömürlük nəsildən nəsildə dədəm alıb ki, ötürmələri üçün bu şeyi fikirləşiblər, bu vəhabiliyi. Və təbaq da varıblar, xalqın beynini doldurublar ki, sən tabi olmalısan, sən doğu eləməlisən, mən milyardlar yeməliyəm, dağıtmalıyam, eş işə kəp çəkməliyəm sən də, elə də indi bir qarına, bir qarına yaşamalısan. Sən taliyin, bu da Allah belə deyib ki, güya.
Budur. Bu adamların dindən istifadə niyyəti budur. Ona görə də hamı öz sözünü açıq deməlidir ki, bu məsələdə Azərbaycanda vəziyyət necədir? İkincisi, dostlar, bu tərtər cinayətinin istintaqı ilə bağlı açıq deyim ki, gedişat şəxsən məni qani eləmir, baxmayaraq ki, mən duran məlumata görə kifayət qədər araşdırma aparılıbdır, kifayət qədər insana dindirilibdir və kifayət qədər sübutlar toplanılıbdır ki, Zakir Həsənov başda olmağına Müdafiə Nazirliyinin rəhbərliyindən, keçmiş və bugünkülərdən Nəzməddin Sadıqov, Ramil Əskərov, onun bacısı oğlu, Rasim Əliyev, Zakir Ağayev, hamısı da generallardır. Sonra Nəsib Nəsirov, korpus komandirlərindən, Hikmət Həsənov, Maiz Barxudarov, Qiyas Abbasov, Mübariz Rzayev, hərbi hissə komandirlərindən, Rövşən Məhərrəmov, yox, Rövşən Məhərrəmov, bu başqa kəlfeysərdir, onu bağlı danışacaqam. Rövşən Məhmədov deyəsən, Ruslan Ağamirov və s. xeyli hərbi hissə komandirləri var. Bunların hamısının Müdafiə Nazirliyindən həbs üçün kifayət qədər sübuta toplanıbdır. Eləcə də hərbi prokurorluqdan başda Xanlar Vəliyev, onun müavini Şəfaət İmranov, generallar olmaqla bu işdə əli olan işin aparılmasında iştirak edən bütün müstəntiqlər, eləcə də həmin işə baxan hakimlər Tərtər rayon məhkəməsindən tutmuş, Füzuli rayon məhkəməsi, Gəncə hərbi məhkəməsi, apellyasiya məhkəmələri və Ali məhkəmədə bu işlərə baxan bütün hakimlərin qəsdlə və bilə-bilə hökm çıxarmaları artıq sübut olunubdur və bu qəsdlə bilə-bilə hökm çıxartmadan daha çox Xanlar Vəliyev və Nəzməddin Sadıqov birliyinin hazırladıqları bu dəhşətli cinayətkar birliyin üzvü kimi onlar fəaliyyə göstərirlər. Yəni, bunlar əvvəlcədən bilirlər ki, orada belə bir cinayət təşkil olunur, olunacaq. Xanlar Vəliyev bunu eləyir. Hərbi prokurorluq tərəfindən, Müdafiə Nazirliyindən də Nəzməddin Sadıqov və ya Zakir Həsənov bunu ateistində müəyyənləşdiribdir. Və biz də hakim kimi buna qərar verəcək, təsdiq edəcək ki, bəli, belə şey olub. Yəni, burada söhbət qəsdlə bilə-bilə 295-ci maddə ki, var qanunsuz hökm çıxarma, ondan söhbət getmir. Qəsdlə və bilə-bilə adam öldürmə, iki və daha çox adam öldürmə, amansızlıqla adam öldürmə, tamam niyyəti ilə adam öldürmə və Cinayət Məcəlləsinin 274-cü maddəsində nəzərdə tutulan dövlətə xəyanət cinayətinin hamısı iştirakçılarıdır. Köməkçi qismində, yardımcı qismində, icrası qismində və təşkilatçı qismində. Çünki törədilən bu cinayət düşmən dövlətə xidmət eləməkdir, kömək eləməkdir. Sən Azərbaycan əskərini öldürməklə, Azərbaycan ordusunun sıralarından minlərlə adamı qanunsuz olaraq qovub uzaqlaşdırmaqla, ordunu zərf etməklə kimə qulluq edirsən ki? Düşmən dövlətə, Ermənistana kömək eləmirsən. Bu da dövlətə xəyanətdir. Amma, dostlar, bugünə qədər şəxsən İlham Əliyevin, məndə dəqiq məlumatdır, bunu biləsiniz. Yəni, istintaq, xanlar, Kəmran Əliyev ki, lazım olan sübutları toplayıblar, amma İlham Əliyev imkan vermir ki, bu adamlar həbs olunsun. Eynən dədəsi Heydər Əliyev kimi yanaşır bu işlərə. Deməli, adamlar artıq, belə deyək də, bunun əlində şantaj elementidir. Xanlar Vəliyev və kimi adlarına çəkdiyim adamların hamısı. Çünki bu adamlar, o Rövşən Əkbərov kimi bilirlər ki, istənilən vaxt həbs oluna bilərlər, kifayət sübut var. Ona görə də İlham Əliyevin və arvadının verdikləri və verəcəkləri bütün tapışıqları can başla icra edəcəklər. Can başla icra edəcəklər. Dostlar, bu da İlham Əliyevin niyyəti. İndi siz deyin, belə bir rejimlə dövlət hara gedir? Bu adamla, bu xəstədimi, bu dəridimi, bu gicdimi özüm belə aparır? Dövlət belə idarə oluna bilməz ki. Əkilər, dünyada yeganə hadisədir ki, Azərbaycan yeganə dövlətdir ki, xalq cinayətin üstünü açıb, cinayətkəri tabu müəyyənləşdirib, tələb edir dövlətdən ki, tut, dövlət dirəşib deyə tutmuram. Təzəb edirsiniz, dövlət dirəşib ki, hakimiyyət dirəşib ki, yox, mən tutmuram.
Və əziz vətəndaşlar, tərtərdən əlavə olaraq artıq siz mətbuat konfransında gördünüz. Mən onu 25 dəqiqəsini məsələn təqdim etmişdim. Lazım gəlsə, yenə də onu bəyin-bəyin istədən təqdim edəcəyəm. Ağzəbədi bu Qazaq işində də 5 nəfər birində olma, 5 nəfər Ağzəbədi də 4 nəfər, Qazaq işində 9 nəfər. Onlardan əlavə olaraq 6-7 nəfər də bir-bir. Eyni motiv ilə erməniyə seksual xidmət göstərməklə xanlar vəli adamlar həbs eləyibdir. Kütləvi surətdə rüşvət alma faktları var mövcuddur. Bu barədə efirdə adamlar danışırlar ki, mən pul vermişəm, məni pul alıblar. Təsəvvür edirsiniz siz, bir belə qramda reaksiya yoxdur. Kamran Əliyev olmayan bir fakta görə, etmədiyi bir əmələ görə, İki dənə gedə-güdənin sözü ilə əvvəl Zeynallı kimi peşəkar xalq üçün yanan bir adamı dərhal gezən həbs edirlər. Amma adamda çıxıb elə deyirlər, ya mən rüşvət vermişəm, ev olan gezə. Məndən rüşvət alıblar ki, mənim qardaşım ömrü verməsinlər. Şomunan leyib qulaqlarını sallayıb ki, vecinə də deyil. Ki, bir çağrı mühakim görmə, sən nə rüşvət almışsan? Nətər olub ki, bu adamın əməlində, o adamın əməlində olandan başqa ölüm də var. Sən o adama vermişsən ömürlük, əməlində ölüm olana da veribsən 19-20. Niyə? Bu necə ola bilər? Eyni əməli sən də mən törətmişəm, dostlar. Baxın, diqqətə fikir verin, mahiyyətini bilin. Azərbaycan işində olur bu şey. Eyni əməli törətmişik. Eyni maddəni sən də mənə də veriblər. Ancaq məndə səndən fərqli əlavə bir də ölüm var. Çünki mən bir adam öldürmüşəm. Sənə verilər ömürlük, mənə verilər 20 il. 4000 manata görə. Ya 10.000 manata görə, indi onu da araşdırarlar sonra. Bu necə olur? Bu arada mən istəyirəm ki, fikirlərinizi deyəsiniz. İlk zəngi qəbul edək. İlk zəng gəldi məciddən. Məcid yəqin ki... Ay, salam məcid ki, necə sən, nə var, nə buyur, efirdə sən. Sağ olun, qurban olun, nəfərs qurban olun. Sağ olun, oğlum. Qurban olun, dedim link atardın, çıxardın da zavrıya. Mən linki atmışam da, bəs YouTube-da, Facebook-da var, qrupa da atmışam, bir sənə atarım indi ayrıcənə. Çoğun kişinin deməli oğludur, Məzid. Bir dəqiqə mən Məzid kişini dəvət edeyim. Yəqin qrupa baxmayıbdır mən dostlar. Hər gün avtomatik olaraq verişimizin, hər növbəti verişin linkini Ərəstun bəyə atıram və tərtər qrupuna atıram. Bir neçə yoldaş var, onları atıram ki, hər ehtimalə qarşı izləyirlər. Lazım bildikləri anda da mənə soruşmadan, vaxt itirmədən qoşula bilsinlər.